Ermənistan silahlı qüvvələrinin törətdiyi təxribat nəticəsində şəhid olan 22 yaşlı leytenant Murad Rasulov torpağa tapşırılıb. Otoz qaz xəbər verir ki, Şabran şəhərində şəhidlə vida mərasimi keçirilib. Daha sonra o Şabran şəhidlər xiyabanında dəfn edilib. Ermənistan silahlı qüvvələrinin törətdiyi təxribat nəticəsində həlak olan leytenant Murad Rasulovun nəşi ailəsinə təhvil verilib. Otoz qaz xəbər verir ki, hazırda Şabran şəhərində şəhidlə vida mərasimi keçirilir. Vida mərasimində şəhidin ailə üzvləri, yaxınları, Şabran İcra Hakimiyyəti rəhbərliyi və ictimaiyyət nümayəndələri iştirak edirlər. Mərasimdən sonra şəhid Şabran Şəhidlər Xiyabanında torpağa tapşırılıb. Qeyd edək ki, şəhid Rəsulov Hərbi Akademiyanın Hərbi İdarəetmə İnstitutu bitirib. Allah rəhmət eləsin. Allah bütün şəhidlərimizin yerini cənnət etsin. Allah Azərbaycan ordusuna yardım etsin, inşallah.